Hədəf liseyi öz milli konsepti ilə fəaliyyət göstərən Azərbaycan brendidir. İnteraktiv konseptin əsas məqsədi şagirdlərin elmi, texnologiyanı, riyaziyyatı və mühəndisliyi əzbərləyərək deyil, interaktiv olaraq sənaye və istehsalında qarşılıqlı şəkildə liseyin zəngin laboratoriyalarında toxunaraq öyrənmələridir. Burada elmi görərək, toxunaraq, edərək öyrənirlər. Hədəf konseptinin məqsədi yaxın gələcəyin milli və bəşəri dəyərlərini mənimsəmiş sağlam, bacarıqlı, yaradıcı və bilgi insanı yetişdirməkdir. Nəsimi və Abşeron filiallarımızla xidmətinizdəyik. Salam əziz tamaşaçılar. Hədəf liseyinin dəstəyi ilə dərs saatı verilişə efirdədir. Bugünkü dərsimiz Azərbaycan dili, mövzumuz fonetika olacaq. Ötən dərsimizdə biz fonetika mövzunu izah etdik. Mövzunun ilk hissəsində ümumi anlayışlar, fonetikada səs artımı, səs düşümü, səs əvəzlənməsi hadisəsi, orfoqrafiya, orfeypi haqqında ümumi məlumat verdik. Bugünkü dərsimizdə isə mövzunu biraz da dərinləşdirəcəyik. Yerdə qalan materialla tanış olacaq. Əvvəlcə, fonetika mövzusu ilə bağlı əsas terminləri bir daha xatırlayaq. Fonetika mövzusunda ilk terminimiz foni və tika sözlərinin birləşməsindən olan fonetikadır. Fonetika səslər haqqında elmdir. Ki, bu səslər təbiətdəki səslər yox, danışıq səsləridir. Sait və samit səslər fonetikanın əsas tədqiqat obyektidir. İkinci terminimiz orfoqrafiya termindir. Orfoqrafiya düzgün yazı qaydaları haqqında anlayışdır. Orfoqrafiya bölməsində sözlərin düzgün yazılması, duruş hərflərindən düzgün istifadə olunma haqqında danışılır. Orfeepiya bölməsi sözlərin düzgün tələffüz olunması haqqında elmdir. Bildiyimiz kimi, təkcə düzgün yazmaq yox, eyni zamanda düzgün danışmaq da fonetik norma ilə tənzimlənir. Deməli, biz düzgün yazmaq vərdişlərinə malik olduğumuz kimi, düzgün tələffüz vərdişlərini də yiyələnməliyik. Xüsusən söz sonundakı samitlərin tələffüzü, sait qoşalığının, samit qoşalığının və s. səslərin fərqli tələffüzü orfeepiyanın əsas tədqiqat obyektidir. Heca anlayışında sözlərin düzgün hecalanması öyrənilir ki, sözlər düzgün tələffüz olunarkən düzgün hecalanma prinsipinə də əməl olunmalıdır. Vurğu, hecalardan hər hansı birinin digərinə nisbətən qüvvətli tələffüz olunmasıdır ki, bu hadisəyə fonetik hadisə olan söz içi heca vurğusu deyirik. Bundan başqa məntiqi vurğu və həyəcanlı vurğu anlayışları da mövcuddur. Məntiqi vurğu dediyimiz cümlədəki sözlərdən birinin digərlərinə nisbətən qüvvətli tələffüz olunması, həyəcanlı vurğu isə cümlələrdən hər hansı birinin fərqli qüvvətli tələffüz olunmasıdır. Adətən həyəcanlı vurğu nitqin son cümləsidir. Fonetika mövzusu ilə bağlı sonuncu termimiz isə ahəng qanunu termindir. Sözlər ahəng qanununa tabi ola bilər, olmaya bilər. Xatırladaq ki, Azərbaycan dilində incə və ya qalın saitlərinin bir-birini izləməsi hadisəsinə ahəng qanunu deyilir. Orfoqrafiya mövzusu haqqında danışacaq. Orfoqrafiya qaydaları müxtəlif illərdə yenilənir. Bu qaydaları Azərbaycan Milli Elmlər Akademiyası Nəsim adına Dilçin İnstitut təsdiq edir və bu qaydaları tətbiq edərək biz yazı vərdişlərimizi mükəmməlləşdiririk. Lakin bütün sözləri əzbərləyib hansı formada yazılacağını bilmək biraz çətin olur. Xüsusən yeni yaranmış, dəyişmiş, sözün yazılış qaydası dəyişilmiş sözlərin düzgün yazı qaydası problem yarada bilər. Biz burada bir neçə xüsusi sözə fikir verəcək ki, bu sözlər şagirdlərin imtahanlarda tez-tez əziyyət çəkdiyi səhv yazma ehtimalı olan sözlərdir. İlk növbədə abi həyat sözünə diqqətli olacaq. Bir çoxlar bunu ab həyat formasına yazırlar. Abi həyat, həyatın suyu, dirilik suyu mənasında işlənən sözdür. İzafət tərkibidir. İzafət tərkiblərinin yazılış qaydasına uyğun olaraq abi həyat formasına yazılacaq. Abur həya. Abur həya niyə defslə yazılır? Niyə bitişik yazılmır? Bunu müəyyənləşdirən bir qayda var ki, bu qayda söz yaradıcılığı bəhsinin mövzusudur. Söz yaradıcılığının bəhsində biz öyrənəcəyik ki, mürəkkəb sözlər müxtəlif üsullarla əmələ gələ bilər. Yalnız iki müxtəlif məzmun və aha ba bitişdirici ilə əmələ gəlmiş mürəkkəb sözlər bitişik yazılacaqlar.
Yerdə qalan heç bir mürəkkəb sözün yazılışı bitişik olmayacaq. Abır və həya yaxın məzmunlu iki sözün birləşməsindən olduğuna görə bu sözlərin yazılış qaydası defislə olacaq. Alüminium, alüminium, alüminium kimi yox, alüminium formasında yazılacaq. Anten, antenna formasında yox, anten formasında yazılacaq. Aşpaz, şagirdlərin tez-tez əziyyət çəkdiyi sözlərdən biri də aşpaz sözüdür. Xatırladaq ki, Azərbaycan dilində az işlənsə də aşbaz sözü də var. Aşpaz, yəni P hərfi ilə olan, aş bişirən, yemək bişirən adam anlayışındadır. Aşbaz isə aş yeməyi xoşlayan adam mənasındadır. Atlas və atlaz sözlərinin hər ikisi də doğru yazılış qaydasıdır və fərqli məzmunlar əmələ gətirir. Bəyanat yoxsa bəyanat? Niyə bəyanat olmur, bəyanat olur? Bunu yadda saxlamaq üçün digər tələfat, bəyanat kimi sözlərdə tətbiq edəcəyimiz qayda nədir? Tələf olmaq sözü var. Deməli, düzgün yazılış qaydası tələfat olacaq. Amma bəyən sözündən yox, bəyan etmək sözündən əmələ gəldiyinə görə bəyanat formasında olacaq. Növbəti sözümüz bikar sözü. Bəzilərinə görə bu söz bekar formasında yazılır. Hətta tələffüz edərkən də bekar formasında tələffüz edirlər. Lakin xatırlamaq lazımdır ki, kar iş deməkdir. Bi, sız, siz şəkilçisinin ön şəkilçi olan formasıdır. Yəni, bi, kar, işi olmayan şəxs mənasındadır. Deməli, düzgün yazılış qaydası da bi, kar olacaq. Bugünkü bu söz bitişik yazılmalıdır. Niyə bitişik yazılmalıdır? Çünki sözün sonuna artırılmış kü, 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 kü leksik şəkilçisi gün sözünə yox, bugün sözünə artırılıb. Yəni, müstəqil formada yazacaqsa, bu gün ayrı-ayrı, üzərinə leksik şəkilçisi artıraraq yazacaqsa, bugünkü formasında yazılmalıdır. Məxfi, tez-tez səhv olunan sözlərdən biri. Məxfi yoxsa məxvi? Düzgün yazılış qaydası məxfidir. Necə yadda saxlaya bilərik? Bu dəmdə bizim köməkimizə fleksiya çata bilər. Fleksiya dediyimiz, xüsusən ərəb-fars dilindəki sözlərdə, eyni zamanda Avropa mənşəli sözlərin bəzilərində tətbiq olunan saitlərin düşümünə nəticəsində samitlərin sabit qalaraq yeni sözlər əmələ gətirilməsi prosesidir. Məxfi sözü xəfiyyə sözü ilə eyni anlayışdan, eyni kökdən gələn sözdür. Xəfiyyə sözündə xıfı hərf birləşməsi olduğuna görə məxfi sözündə də məxvi yox, məxfi formasında yazılmalıdır. Cah, calal, cah, cəlal yox, cah, calal. Cəsus yox, casus. Çatışmamazlıq yox, çatışmazlıq. Ən kobud səhvlərdən biri çatışmamazlıq, anlaşmamazlıq. Belə sözlər yoxdur. Düzgün yazılış qaydası çatışmazlıq. Tez-tez hətta kitabların üstündə də gördüyümüz dedektiv yox, detektiv formasında. Dirijor yox, dirijor formasında. Distributor yox, distributor formasında. Ekskavator, eskolator yox, ekskavator, eskalator formasında. F, əhliləşdirmək, əhliləşdirmək, əhliyyət sözündəndir. Əhli olan, yəni əhliləşdirilmiş, əhliləşdirmək formasında. Əsəbləşmək yox, əsəbi olmaq. Əsəb olmaq yox, əsəbi olmaq sözündən olduğuna görə. Əsəbiləşmək. Fakültə yox, fakültə. Filarmoniya yox, filarmoniya formasında yazılacaq. Fotoalbom. Fotoalbom sözünü yəqin ki, əksəriyyətimiz defslə yazırıq. Niyə fotoalbom defslə yox, bitişik yazılır? Çünki bayaq abırhəya sözündə dediyimiz qayda ki, var idi. İki müxtəlif məzmunlu sözün birləşməsindən əmələ gələcəksə, mürəkkəb söz bitişik yazılacaq. Deməli, fotoalbom, fotoetüd, video çəkiliş kimi sözlər bitişik yazılacaqlar. Güllə boran yox, güllə baran. Niyə güllə baran? Baran, baran yağış deməkdir. Güllə baran, güllə yağışı mənasındadır. Deməli, burada boran sözü yox, baran sözü işlənməlidir. Heyfsilənmək formasında yazılacaq. Kampaniya və kompaniya. Burada dediyimiz atlas və atlas sözləri kimi hər iki yazılış qaydası doğrudur, lakin diqqətli olmaq lazımdır ki, bunlar ayrı-ayrı anlayışlardır. Kampaniya dediyimiz, hər hansı yığıncaq, hər hansı tədbir, hər hansı endirim kampaniyası ola bilər. Buna dediyimiz söz bu kampaniyadır.
Kompanya ise company sözündendir. Yani şirket, şirketler grubu mənasında işlenirse kompanya sözü olacak. Deməli, bizim gündelik hayatta rastlaştığımız, tez-tez işlettiğimiz sözün düzgün yazılış kaydası kompanya ve kampanyadır. Kompanya ise bir daha deyirəm, company sözündendir. Mesenat yox, mesenat formasında, səliqə səhman yox, səliqə sahman formasına yazılacak. Burada dediğimiz bəzi qaydalar, fleksiya, mürəkkəb sözlərinə əmələ gəlməz və s. qaydaları digər sözləri də tətbiq edərək düzgün yazılış qaydalarını müəyyənləşdirmək olar. Orfeopiya bölməsində dərsin əvvəlində də qeyd etdiyimiz kimi düzgün tələffüz qaydalarından bəhs olunur. Xüsusən söz sonunda fərqli tələffüz olunan səslər, ki biz bu barədə birinci dərsimizdə sizinlə danışmışdıq, B, C, D, G samit səsləri, G hərfinin X və K formasında fərqli tələffüz olunduğu formalar, eyni zamanda K hərfi ilə bitən X səsini verən sözlərin fərqli tələffüz olunması. Bunlar sait, özündən sonra gələn sait və samit səsinin tələbinə görə, samit səs işləndikdə kar, sait səs işləndikdə isə cingiltili qarşılığı ilə əvəz olunacaqlar. K və G hərfi söz önü, söz ortası və söz sonunda fərqli tələffüz verə bilər. Deməli, K səsi K, K, X, Y müxtəlif səslərini bizə verə bilər. Eyni zamanda G səsini, yəni bir hərf işarəsi 5 müxtəlif səs verə bilər. Bəzən suallarda da bununla bağlı tapışırıqlar görəcəksiniz. Məsələn, sək, kiz, iki k hərfi ilə yazılsa da, birinci k, ikinci g formasında tələffüz olunur. Çə, rək, k hərfi ilə yazılsa da, xıştırıq, x səsindən tələffüz olunur. Çörək, ətri olduqda, çörək ətri formasında tələffüz olunur, k, k yazılır və y səsini ifadə edir. Və yaxud kömbə sözündə k yazılır və k formasında tələffüz olunur. Samit qoşalıqlar fərqli tələffüz oluna bilər. Bu barədə də ilk dərsimizdə danışmışdıq. Qoşa, p, t, k, q səsləri birincisi kar, ikincisi cingirtli olmaqla tələffüz olunur. Qoşa, y samit yanaşı gəldikdə isə söz kökündə hər iki samit olduğu kimi işlənir. Niyyət, xəyyam, səyyah, təyyarə kimi sözlərdə. Şəkildə isə biri düşür, digəri isə tələffüz olunur. Sait qoşalığı da fərqli tələffüz olunur. Bu qaydalar əzbərləməyəcəksiniz. Yəni, A-İ hərf birləşməsi yanaşı gəldikdə, A uzanır, arasına Y daxil olur tutar. İ-İ sait yanaşı gəldikdə, İ-nin biri düşür, digəri uzanır. Ə-Ə sait yanaşı gəldikdə, Ə-nin biri düşür, digəri uzanır kimi qaydaları beynimizə əzbərləyib yığmayacaq, depolamayacaq. Bunun ən yaxşı yolu dilə ən rahat olan tələffüz formasını əzbərləmək, öyrənmək, yadda saxlamaqdır. Yəni, ailə tələffüz ediriksə, bizə ən uyğun tələffüz forması hansıdır? Ailə. Bitti. Bu olur ailə sözünün tələffüz forması. Yəni, bunun üçün artıq əzbərləmək, A-İ hərf birləşməsinin hansı formada tələffüz olunduğunu əzbərləməyə ehtiyac yoxdur. Və yaxud T-A-T-R, T-A-T-R yazılır, E-A hərf birləşməsi İ-A formasına tələffüz olunur, T-A-T-R formasına tələffüz olunur. Yenə E-A hərf birləşməsi tələffüz olunarkən E-İ əvəzlənməsi baş verir, iki sait arasında Y samiti artırılır kimi qaydanı əzbərləməyə ehtiyac yoxdur. Bu çərçivə daxilində deyim ki, əslində, ağız aparatı çox möhtəşəm bir konstruksiya olsa da, həm də çox tənbəldir. Yəni, dodaqlanan samitlərin bəzən dodaqlanmayana çevrilməsi, O, A sait əvəzlənməsi, L, D əvəzlənməsi, L, R kimi əvəzlənmələr bu dilin tənbəlliyindən irəli gələn bir şeydir. Yəni, oğlanlar formasında N samitindən L samitinə gedənə qədər dil özünü ən rahat olan oğlanlar formasına salır. Yəni, iki N samitinin tələffüz olmasına daha uyğun görür. Və yaxud qızlar Z səsinin əmələ gəldiyi qovuşuqdan L samitinə qayıtmaqdansa, Z-ya daha yaxın olan D səsinin tələffüzünü dil özü üçün daha üstün tutur. Yəni, qızlar tələffüzündən daha uyğunu, qızlar tələffüzünü saxlayır. Heca. Heca bəhsində biz sözlərin düzgün hecalanması haqqında danışırıq. Xatırladırıq ki, hecaların əsas prinsipi bir hecada bir sait səsinin olmasıdır. Yəni, bir hecanın tərkibində iki sait səs işlənə bilməz. Samit səslərlə bağlı limitimiz yoxdur. 2, 3, 4, hətta 5 samit səs bir hecanın tərkibində işlənə bilər. Lakin bir hecada yalnız bir sait səs işlənməlidir. Hecalarla bağlı onu da yadda saxlamaq lazımdır ki, sözlərin sətirdən sətirə keçirilməsi hecalanma prinsipi əsasında aparılır. Burada da diqqətli olmalı olduğumuz məsələ odur ki, bir sait
sətrin bir kənarında qala bilməz. İstər A, na sözünün sətirdən sətrə keçirilməsi olsun, A yazıb, na'nın növbəti sətrə keçirilməlik. İstərsə də radio kimi söz olsun, radi yazıb, o saytını növbəti sətrə keçə bilmərik. Bir səsin bir tərəfdə qalması səhv sayılacaq. Heycanın bizə kömək elədiyi ikinci məsələ vurğu bəhsindədir. Xatırladım ki, fonetik təhlil zamanı heyca və vurğu sözün yazılış qaydasına əsasən, yerdə qalan bütün anlayışlarımız isə sözün tələffüz qaydasına əsasən aparılır. Yəni, bir sözdəki vurğunun yerini müəyyənləşdirmək istəyiriksə, bu iki sözə diqqət edək, fikrimi tamamlayacaq. Üzürlü sözündə vurğu neçənci caya düşür? Bu sualı şagirdlərə verdikdə, ilk növbədə üzürlü formasına tələffüz edərək vurğunu üçüncü hecanın üzərinə qoyurlar. Məllim sözündə isə yenə tələffüz əsasında məllim formasına tələffüz edərək ikinci hecanın üzərinə qoyurlar. Lakin tam tərsi olacaq. Vurğu və heca bayaq xatırlatdığım kimi sözün yazılış qaydasına əsasən aparıldığına görə və üzürlü sözünün düzgün yazılış qaydası üzürlü, ü, z, r, l, ü 5 hərfdən 2 hecadan ibarət olduğuna görə vurğunun da yeri 2-ci hecanın üzəri olacaq. Müəllim sözünün düzgün yazılış qaydası da müəllim formasında olacaq və 3 hecadan ibarət olduğuna görə vurğunun yeri 3-cü hecanın üzəri olacaq. Ahəng qanunu. Bayaq xatırlatdığımız kimi ahəng qanununa sözdə incə və qalın saitlərinin bir-birini izləməsidir. Lakin ahəng qanununa bağlı iki anlayışımız var. Söz kökündə ahəng, kök və şəkilçi arasında ahəng. Bununla bağlı tapşırıq növbəti slaylarımızda olacaq və onu izləyəcəyik. Söz kökündə ahəng, məsələn, məlhəm sözündə söz kökündə ahəng qanunu qorunmuşdur. Və yaxud sənət sözündə söz kökündə ahəng qanunu qorunmuşdur. Sənətkar sözündə yenə söz kökündə ahəng qanunu qorunsa da, kök və şəkilçi arasındakı ahəng qanunu qorunmamışdır. Söz ahəng qanununa tabi deyil. Suala diqqətli olacaq. Sənətkar sözünün kökündə ahəng qanununa tabi olan söz var. Yəni, sənət sözü ahəng qanununa tabidir fikri doğrudur. Sənətkar sözü ahəng qanununa tabidir fikri səhvdir. Sözün fonetik xüsusiyyətləri. Köhnə anlayışlarda desək, bir neçə ilə əvvəlin terminlərdə desək, fonetik təhlil. Sözün fonetik xüsusiyyətləri dedikdə, biz sözün səs və hərf tərkibini müəyyənləşdiririk. Sözdəki heycanın yerini, vurğunun yerini, ahəng qanununu müəyyənləşdiririk. Bunlardan səs tərkibi tələffüzə əsasən aparılır. Yəni, sözdə neçə sait səs var, neçə samit səs var, hansılar kar, hansılar cingiltili, dodaqlanan, dodaqlanmayan və s. kimi anlayışlar sözün tələffüz qaydasına əsasən tətbiq olunur. Amma ahəng qanunu, heca və vurğu eyni zamanda sözün hərf tərkibi sözün yazılış qaydaları əsasına tətbiq olunacaqlar. Yəni, sözdə neçə heca var, tələffüzə yox, yazılışa baxacaq. Vurğu neçinci canın üzərindədir, tələffüzə yox, yazılışa baxacaq. Bugün danışdığımız mövzular üzrə bir neçə test izləyək və bunlar əsasında fikirlərimizi ümumiləşdirək. Sözlərdən hansının tələffüzü düzgün göstərilmişdir? Bu, əvvəldə və keçən dərsə danışdığımız mövzularla bağlıdır. Cəmaat sözü, düzgün tələffüz forması cəmaat formasındadır. 2 A saiti, 2 Ə, 2 İ saitləri yanaşı gəldikdə, bu sait səslərdən biri düşür, digəri uzun tələffüz olunur. Yəni, cəmaat forması düzgün tələffüz olardı. Xa iş. Tələffüzün nə qədər qəliz olduğunu, çətin olduğunu özünüz də görürsünüz. Xa iş formasına tələffüz olunur. Adi. Qoşa nöqtənin qoyulmaması belə tələffüz səhvi sayılacaq. Adi. Bu söz adi formasında yox, adi formasına tələffüz olunmalıdır. Deməli, A səsindən sonra qoşa nöqtədən istifadə olunmalıydı. İstifadə olunmadığı üçün sözün tələffüz forması səhv göstərilmişdir. Səbirli. Bayaq dediyim, dilin tənbəlliyindən irəli gələrək səbirli formasında yox, səbirli formasında düzgün tələffüz olardı. Deməli, zəif sözünün tələffüzü doğrudur. Zəif yazılacaq, zəif formasında tələffüz olunacaq. Rübai sözünün fonetik təhlilə bağlı yanlış fikri seçin. Rübai sözü ahəng qanununun pozulduğu sözdür. Çünki ü incə, a qalın səsdir. Sözdə incə və qalın saitlərin hər ikisinin işlənməsi həmin sözdə ahəng qanununun pozulması mənasına gəlir. Hərflərlə səslərin sayı bərabərdir. Rübai formasına tələffüz olunur.
A ve İ sahib səslərinin arasına Y samiti daxil olur və beləcə hərflərlə səslərin sahib bərabər olmur, səslər bir vahid artır. İki qapalı sahib var fikri. Ü sahibi və İ sahibi qapalıdır. Doğru fikirdir. Üç heycadan ibarətdir. Üç sahib səs olduğuna görə deməli sözdə üç heyca var. Uzanma var. Rübai. Bu da doğru fikirdir. Deməli, yalnız B variantı. Hərflərlə səslərin sahib bərabərdir fikri, səhvdir və testinin cavabıdır. Hansı sözdə eyni samit səslər yanaşı gəlir? İki samit səsin, eyni cinsli samit səsin yanaşı gəldiyi söz istəyir. Biraz əvvəlki slaytda təqdim elədiyimiz kimi, səs və hərf tərkibi sözün tələffüzünə əsasən müəyyənləşdiyinə görə, bu testdə də bir sözlərin yazılış qaydasına yox, bunların tələffüz qaydasına nəzər salmalıyıq. Yəni, rəşadətdi sözündə t və d samit səslər yanaşı işlənir. Təs, gin, nih sözündə iki n səsi yanaşı gəlir. L, n əvəzlənməsi baş verir. Rəsmiyyət sözündə iki y samit səsi yazılışda yanaşı işlənmiş kimi görünsə də, tələffüzdə bunlardan biri düşəcək. Keçən dərsimizdə dediyimiz kimi, iyyət və iyyə şəkilçilərindən səs düşmə hadisəsi baş verəcək. Oksidləşmə, l-d əvəzlənməsi baş verəcək. Amma bu son deyil. Çünki oksid sözünün özündə də d-t əvəzlənməsi baş verəcək. Deməli, oksidləşmə deyil, oksidləşmə formasına tələffüz olunacaq. Yaylaq sözündə isə y və l samitinin yanaşı işlənməsi eyni cinsli samit qoşalıq hadisəsi yaratmayacaq. Deməli, düzgün cavab təskinlik. 2 n eyni cinsli samit qoşalığına səbəb olacaq. Açarlar fe'linin tələffüz forması hansıdır? Suala tam diqqətlə baxmaq lazımdır. Burada iki cür düşünmək olar. Açarlar sözü və açarlar formasında olan fe'l. Biri isim, digəri fe'l. Ona görə sualın şərtindəki fe'lin tələffüz olmasına diqqətli olacaq. Bu qaydanı eyni zamanda gəlirlər və gəlirlər sözlərini tətbiq edə bilərik. Maddi gəlirlər olduqda 2 r yanaşı işlənir. Gəlirlər olduqda isə 2 l yanaşı işlənir. Birində irəli, birində isə geri assimilyasiya hadisəsi baş verir. Deməli, açarlar ismi A bəndi formasında, açarlar fe'li isə B bəndi formasında tələffüz olunur. Hansı sözdə nöqtələrin yerinə G səsinin yazılması tələffüz fərqi yaratmır? Bu işarələrin, transkripsiya işarəsinin sözün düzgün tələffüz formasını göstərdiyini bilirik. Deməli, G yazılarkən bitgi bunun tələffüz qaydasını bizə vermiş olur. Bitki sözü bitki formasında yazıldığına görə burada G tələffüz fərqi yaradan səs olacaq. Eyni qayda bitkin, eyni qayda küskün, kəsgin kimi sözlərdə də özünü göstərir. Burada bir haşiyə çıxaraq 8 şəkilçini xatırlatmaq istəyirik. Ki bunlar? Q, ki, qu, kü, q, gi, qu, gü şəkilçiləri və qın, kin, qun, kün, qın, gin, qun, gün şəkilçiləridir. Nə zaman q, ki, nə zaman q, gi artıldığını bilmək üçün bizə sözün sonundakı samitin kar və ya cingilikdə olduğunu görmək kifayətdir. Yəni, bit sözündə t samiti kar olduğuna görə özündən sonra gələcək q, ki, qu, kü şəkilçisi də kar samitli olacaq. Bit, ki. Sev sözündə v cingiltli olduğuna görə özündən sonra gələn şəkilçisi də cingiltli samitli gi şəkilçisi olacaq. Sev, gi. Deməli, gərmək sözündə, gərmək sözündə r cingiltli samit olduğuna görə özündən sonra k və ya q ilə başlayan deyil, c və ya q ilə başlayan şəkilçi tələb edir. Gər, gin. Bir daha xatırladırıq. Bit, ki, bit, kin, küs, kün, kəs, kin, q səsindən, gərgin, g səsindən yeni söz əmələ gətirilmiş olacaq. Əziz tamaşaçılar, bugünkü dərsimiz başa çatdı. Bununla da biz fonetika mövzusunu yekunlaşdırdıq. Növbəti dərsdə leksika mövzusu ilə tanış olacaq. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun, növbəti dərsdə görüşərik.